Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir həyət evimiz satışa çıxıb. Orta təmirli 2 mərtəbəli 4 otaqlı bir evimizdir. Ev Biləcərdə Məlik Aslanovda 5-ci döngədə yerləşir. Marşrutdan 100-150 metr məsafədədir, qapıya qədər asfaltdır. Ev tam paket sənəddir, kupçadır, çıxarışı var. Həm torpağın, həm də evin sənədi var. Üstü belə navesi var. Bir maşının həyəti var. Sadəcə tikililər var həyətdə. Belə manqaldır, ora əl damıdır. Bura kombi yeridir. Bura çöldəki sanitar qovşağıdır. Kürsülüdür gördüyünüz kimi. 4 otaqdır. Torpağın da evin də kupçası var. Keçən evin içinə. Yenə qeyd edirəm, orta təmirli 4 otaqlı evimizdir. Buyurun baxın. Qonaq otağıdır. Bura sanitar qovşağıdır. Burası mətbəxdir. Gördüyünüz kimi. Mətbəx də genişdir. Keçəlim ikinci mərtəbəyə. Deməli, birinci mərtəbədə bizdə qonaq otağı, mətbəx, sanitar qovşağıdır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxan kimi birinci yataq otağı. Buyurun baxın. Yenə qeyd edirəm, orta təmirli evimizdir. Bura ikinci yataq otağı. Burada üçüncü yataq otağı. Yataq otağından da balkona çıxışımız var. Buyurun bax. Yenə qeyd edirəm. Ev Biləcərdə, Məlik Aslanovda 5-ci döngədə 4 otaqdan ibarətdir, 2 mərtəbəli. Qiymət 130 min manat. Təbii ki də real alıcı endirim olacaq. Yenə qeyd edirəm, sənəd, paket sənəddir, çıxarışı var. Evində torpağındır. Əlavə nə sualınız olsa, buyurun zəng vurun, ətraflı məlumat verək. Bu qədər. Sağ olun.